Azadi! Gel! Gel! Azadi! İsviçre'de kardeş, ceza 11'di. Miting getirirler. Ulan işi ciddi yoktu bu ceza vaxtı cemaatinden rahat edirlər. Kaçlar! Kankat! Triyarkat! Bir nəfər belə polis burada yoxdur. İctimai əsayişi qorumur. Ha qardaş, sizin işiniz gücünüz yoxdur. Ha bunların işi gücü yoxdur. Çıxıblar gecə mitingə. Ha yer gedin yatınlar ha. Nədir? O gün kimi Avropada yaşayırsınız? Pulunuz var, aşından qırılmırsınız. Nədən narahat sizə? Ha yer gedin yatın. Ayıb olsun, ar olsun sizə. Azadlıq! İnqilab eləyirlər, ha? Bunlar gecə 11-də. Ağır olsun sizə, dövləti sevməyənlərə ağır olsun.